Bu yerleri, bu göyleri yağış yuyur, gün qurudur. Bu dünyada çox şeyleri yağış yuyur, gün qurudur. Gözümüzün yaşını da, bağrımızın başını da, qəbrimizin daşını da yağış yuyur, gün qurudur. Gələn nədir, gedən nədir? Dələk nədir, kəfən nədir? Bu dünya öz kefindədir. Yağış yuyur, gün qurudur. Ulduzların tozunu da, lap günəşin özünü də, lap yağışın özünü də yağış yuyur, gün qurudur.